Adətən gələcək hərəkət. Məsəl üçün deyirik, pəncərəni kim sındırdı? Who broke the window? Və onun sualında elə yadımıza onu da salaq ki, who'nun sualında kim etdi, kim gəldi, kim danışdı, köməkçi feilləri işlətmirdik. Birbaşa feil gəlirdi, cümlə hansı zamandadırsa ona uyğun. Kim sındırdı, keçmişdədir deyə dedik who broke. Əgər desək ki, məsələn, kim sındırır, məsəl üçün indiki zamanda who break və sonuna da s qoyacağıq. Mübtədanın sualında mütləq feili üçüncü şəxsin təki kimi götürməliyik, əgər indiki zamandadırsa. Amma cümlədə əgər əvvəldə sual sözü kimi gəlsə, where, harda, how, necə, how often, nə qədər tezliklə bu how-dan olanlar, how often, how long və s. Sonra when, nə vaxt, saatı soruşanda what time-dan soruşuruq, saat neçədə. Sonra why, niyə, yadda saxlayın. Bunlardan sonra birbaşa hərəkət gəlmir. Bunlardan sonra köməkçi feil. Köməkçi feillər nədir? Qısa şəkildə yadımıza salsaq. Do, does, did, will və yaxud da am, is, are, have, has. Modal feillər gələ bilər. Should, can, may. Bunlar. Deməli, bu ikinci yazdıqlarımızdan sonra sual sözü, köməkçi feil gəlməlidir. Sonra mübtəda gəlməlidir. Məsəl üçün I. Ondan sonra da hərəkət gəlməlidir. Amma who olanda ehtiyac yoxdur və yaxud da what-la bağlı da. What olanda da birbaşa hərəkət də gələ bilər, köməkçi feil də gələ bilər. What biraz universaldır. Ondan sonra demək olar hər şey gələ bilir. Sonra bu hissədə nəyi qarışdırırsınızsa soruşa bilərsiniz. Sual sözləri ilə bağlı. Məsəl üçün how much, how many-dən sonra isim gəlməlidir, ondan sonra köməkçi feil gəlməlidir. How many books, ondan sonra məsələn deyirik do you read. Bu hissədə bir sualınız varsa soruşun. Mənim yoxdur, mənim. Okay, heç kimdə yoxdursa, onda davam edək növbəti sualla. Baxaq növbəti sualda 5-ci testdə fokuslanırıq. Bu da sual sözləri ilə bağlıdır. Bunlar ayırıcı sual tipidir. Ayırıcı sual əslində sual cümlələri içində ən rahatıdır deyərdim. Bir dənə yadda saxlayırıq ki, birinci hissə təsdiqdədirsə, ona qısa cavabı, daha doğrusu qısa sualı inkarda olmalıdır. Ya da birinci hissə inkardadırsa, qısa sual forması təsdiqdə. Yəni bir-birinə əks olmalıdır. Birinci bunu yadda saxlayırıq. Məsəl üçün, burada birinci tərəf baxırıq ki, təsdiqdədir. Nə not yoxdur, nə də onu inkara çevirən başqa heç nə yoxdur. Neither, never, heç nə yoxdur. Təsdiqdədir. Deməli, digər hissə qısa sual olmalıdır inkarda. Burada da inkarda olan hansılardır? Elə 4 dənə variant inkardadır. Bir dənə Y təsdiqdədir, onu çıxırıq. İkinci məsələ də odur ki, mütləq zamanları eyni olmalıdır. Birinci tərəf hansı zamandadırsa, ikinci tərəf də eyni zamanda olmalıdır. Məsəl üçün, burada apostrofla verilib. İndi bu apostrof s nəyin qısaldılmış formasıdır? Ülvi bəy. Has been də. Nəyin? Has been. Həzin. Hardan bilirik həzdi? Bəlkə izdir? Apostrof S-ə görə. Aha, apostrof s iz də ola bilər. Biz hardan bilək ki, bu həzdir? Binlə işləmir axı. Yes, izlə bin işlənmir. İzlə həz Hə. işlənir, düzdür. Bunun birinci tərəfi həzdirsə, deməli ikinci tərəf də həzlə olmalıdır və inkarda olmalıdır. Yəni B bəndi düzgün cavabdır. Yəni bu dediyim kimi ən rahat sual formasıdır. Bir-birinə əks olmalıdır, təsdiq ya da inkar və birinci tərəf nədirsə, ikinci də ona uyğunlaşmalıdır. To be olsaydı, to be ilə soruşardıq. Modal feil olsaydı, can, should özü ilə soruşardıq. Bir dənə nəydə məsələn qarışıqlıq düşür? Tutalım ki, burada has, have, is yoxdur. Sadəcə hərəkət var, read və yaxud keçmiş zamanda wrote. Belə olanda da ikinci tərəf do, does indiki zamanda, keçmişdə də did belə götürəcəyik. Sonra baxırıq 6-cı. Bu 6-cının fərqli bir forması keçən imtahanda düşmüşdü. Burada nəyə diqqət eləyirik? Baxırıq cümlədə. Smoke sözü burada hərəkətdir və yanında to yoxdur.
to-suz işlənən hansı feillər idi ki, biz ondan sonra to-suz feil istifadə edirdik? İki dənə. Let me. Aha, Let Zaur bəy Batman. hansı idi? Aha, let və make. Zaur bəy, əli qaldıranlardan soruşacağım. Hamı danışanda səs qarışır. Let və make-dan sonra to-suz sadə forma gəlirdi. Yes, let və make-dən sonra burada da baxırıq to-suz lazımdır. Ona görə götürürük elə let. Make-i götürmürük. Nəyə görə? Çünki burada cümlənin mənası da bizə lazımdır. Deyir, they didn't. Onlar, məsələn, qoyaq let-i. İcazə vermədilər mənə binada siqaret çəkməyə. So I left. Ona görə də tərk etdim. Mənasına görə də götürürük A bəndini. Və ümumiyyətlə, keçən dəfə iki dənəsini seçmək düşünmüşdü. Əgər to-suzdursa let make, to-la istəyirsə, oradan let make-i çıxırıq. Yerdə nə qalırsa adətən onları götürürük. Ən rahat versiyası. Bəzən make keçmişdə də ola bilər, diqqətli olun, made ola bilər. Amma let özü elə keçmişdə də olduğu kimi qalır. Sonra 7-ciyə baxırıq. 7-cidə when-dən sonra sual verməliyik. Biz bayaq dedik ki, when, where, why bunların sualı necə olurdu? Bunlardan sonra gəlirdi köməkçi feil. Məsəl üçün, Zəhra xanım səsimi eşidirsiniz? Bəli, eşidirəm. Aha, indi baxaq burada Zəhra xanım. When-dən sonra əgər köməkçi feil gəlməlidirsə, hansı variantları seçə bilmərik? A-la B-ni seçə bilmərik. Aha, bəs sonra nəyə baxaq? Sonra köməkçi feil, deməli düzülüş də belə olmalıdır. Sual söz, köməkçi feil, mübtəda, əsas feil və digər cümlə üzvləri. Aha. Ona görə A, B çıxandan sonra baxırıq, D variantını da çıxırıq, çünki mübtədası yoxdur. Qalır C ilə E variantı. Didlə made bir cümlə içərisində iki keçmiş işlənməz deyə E variantı olur. Yes, düzdür. Burada olacaq Y bəndi. Köməkçi feili götürdük, sonra mütləq mübtəda gəlməlidir. Bəzən olur yeri qarışır. Məsəl üçün verir did, make, sonra they sözünü. Bu səhvdir. Mübtəda olmalıdır, sonra hərəkət olmalıdır. Və cümlədə did varsa, feil öz normal formasına qayıtmalıdır. Təkrardan onu keçmişdə deyə bilmərik. Və yaxud da cümlədə does varsa, məsələn indiki zamanda, o feilə yenidən es və yaxud s əlavə edə bilmərik. O qayıtmalıdır normal formasına. Right. Bu sualla, bu 7-ci ilə bağlı başa düşmədiyiniz hissə varsa soruşun. Okey, yoxdursa davam edirik 8 ilə bağlı. 8-də sual cümləsi deyil. Burada məsələn where, who, which bunu görəndə düşünə bilərsiniz ki, bu da sualdır, amma nöqtəli, əvvəli sualsız başlayıb. Yəni sual olmasını adətən biz cümlənin əvvəlinə görə bilirik. Sual sözüdür, yoxsa köməkçi feil əvvələ keçib. Burada məsəl üçün nəyə baxacağıq? Burada bağlayıcı söz kimi istifadə edəcəyik biz bunu. Səməd bəy, nəsə demək istəyirsiniz? Aha, nəsə demək istəyəndə mütləq əl qaldırın. Deməli, burada bağlayıcı söz kimi istifadə etməliyik və nöqtələr var. Bağlayıcı söz lazımdırsa, biz nöqtədən əvvələ baxırıq ki, bu canlıdır, cansızdır, məkandır, insandır. Burada writer, yazıcı deməkdir. Ekrana yazmayın. Burada writer yazıcıdır. Ona görə də biz canlı ilə nəyə götürməliyik? Canlıdırsa, bunu götürəcəyik. Which canlılarla olmaz. Where məkandır. Yazıcıdan sonra məkan harda soruşmaq mənasızdır. Yazıcıdırsa birbaşa bizə who lazımdır. Yəni A bəndi ola bilər, C bəndi ola bilər, Y bəndi də ola bilərdi əgər who'dan sonra isim versəydi. Məsələn, kiminki kitabları məşhurdur və s. bu tipli bir cümlə olsaydı. Who'dan sonra who is famous deyə bilmərik, who is famous deyə bilərik. Ona görə qaldı A ilə C. A-la C-də baxırıq. Birincidə who is famous, kim ki məşhurdur, all around the world, bütün dünyada. A bəndi düzgün variantdır. Amma C bəndi nəyə görə səhvdir? Who does right belə bir quruluş yoxdur. Yəni sual cümləsində
Heç who'dan sonra biz does istifadə etmirdik. Burada ortada veriləndə də həmçinin who'dan sonra birbaşa writes olsaydı götürə bilərdik. Kim ki yazır, məsəl üçün maraqlı kitablar. Amma who'nun sualında köməkçi feil istifadə etmirik. Yəni kim edir, kim yazır deyəndə köməkçi feil işlətmirik. Ona görə C yanlış quruluşdur. Elə A bəndi düzgün cavabdır. Bu 8 ilə bağlı, məsələn, burada writer yox, cansız nəsə versəydi, which ya da that ilə sual verə bilərdik. Məkan versəydi, where sözü ilə sual verə bilərdik. Daha doğrusu bağlayıcı kimi istifadə edə bilərdik. Sonra 8 ilə bağlı, nəsə bir bu tipli testlərlə bağlı sizə qaranlıq qalan nəsə varsa soruşun. Yoxdur müəllimə. Okey, yoxdursa davam edək 9-cuya. 9-cu Venn bağlayıcısı ilə işlənmədi. Venn bağlayıcısı ilə bağlı ən əsas yadda nəyi saxlayırıq? Venn-dən sonra gələcək zaman olmaz. Ona görə D bəndi getdi, olmaz. Venn-dən sonra ya keçmiş olar, ya indiki zaman olar. Bu da uzlaşmalıdır. Keçmiş həmişə keçmişlə uzlaşır, yadda saxlayın. Burada amma gələcək veribsə əvvəlini, bu indiki zamanla uzlaşacaq. Yəni bizə indiki zaman lazımdır. Burada da A bəndi keçmişdədir. Go dəyişib olub went. B bəndi indiki zamandadır, get. C bəndi got, bu da keçmişdədir. Will yet gələcəkdədir. Would da həmçinin bu da keçmiş kimi hesab olunur. Ona görə burada bir dənə indiki zaman var, o da get feilidir. Bunu yadda saxlayın. When-dən sonra gələcək olmaz. Amma when-dən əvvəl olar. When-dən əvvəl gələcəkdirsə, sonrası indiki zamanda olmalıdır. Və yaxud da hər iki tərəf keçmişdə ola bilər, bir-biri ilə uzlaşmalıdır. Bu Venn bağlayıcısı ilə bağlı hər hansı bir çətinlikləriniz varsa deyin, keçən imtahanda Venn bağlayıcısından 2 dənə sual düşmüşdü. Müəllimə, orada B variantı oldu. Burada B bəndidir, right? Get feili. İndiki zamanda burada bir dənə get feilidir. Bəli, başa düşdüm. Hı-hı. Müəllimə, bir də bir şey soruşum. Keçən dəfə də imtahanda düşmüşdü o. Venn bağlayıcı kimi olanda fərqli olur deyə biz onda necə yəni will verə bilirdik? Necə olanda will verə bilirdik? Onu başa düşməmişdim mən. Bağlayıcı kimi olanda bəlkə sual cümləsi kimi, məsəl üçün nə vaxt gedəcək, nə vaxt gələcək sual kimi will işlədə bilərik. When əvvəldədirsə. Amma bağlayıcı kimi when-dən sonra will işlətmirik. Məsələn, tutalım ki, bu 7-ci testə baxın. Burada will-lə başlayan bir cümlə ola bilərdi. Çünki burada sual sözüdür, bağlayıcı deyil. Amma cümlənin ortasında bağlayıcıdır. Bəzən əvvəldə gələ bilər, yenə bağlayıcı kimi. Məsələn, bu cümlədə when-i əvvələ keçirsək belə olacaq. When I get home, vergül. I will inform. Belə ola bilər. Yenə də sual cümləsi deyil. Sadəcə yeri dəyişə bilər. Yeri dəyişəndə də yenə baxın when-dən sonranı indiki zaman götürün. Digəri gələcək ola bilər. Başa düşdüm, çox sağ ol. Sonra Ülvi bəy soruşun. Müəllim, D variantı nəyə görə səhvdir? Gələcəklə gələcək zaman uzlaşmır. Olmaz. When varsa olmaz. Bunu yadda saxlayın. Bu Aha. qaydası, qrammatikası bu cürdür. When-dən sonra gələcək olmaz. Başa düşdüm. Okey, başqa bu hissədə sual yoxdursa, baxaq növbəti sual. Modal feillərlə bağlı bir dənə yadda saxlayırıq ki, modal feillərdə ən çox bizə lazım olacaq hansı to-larla işlənir, hansı to-suz işlənir. Bunu da yazılı şəkildə burada qeyd edeyim ki, göz yaddaşı ilə daha yaxşı yadda qalsın. Məsəl üçün, modal feillərdən ən çox düşənlər. Birinci to-luları deyək, to-lular çünki azdır. Məsəl üçün, have to-la işlənir, has to-la işlənir. Ought to. Ought, yes, to-la işlənir. Bir də be able to. Will be ilə gəlir də bu. Bu will-siz də ola bilər. I am able to, she is able to. Zamana görə dəyişə bilər. İndiki zamanı da var, Elə gələcək Bu zamanı da, aslında əsas verir. keçmişdə. Bunları çıxandan sonra cavab alınır da. Yes, bir dənə bunları bilirik. Sonra, əgər modal feillə bağlı bir test isə, orada məsəl üçün haven't
to varsa, görən Səhvdirlər. kimi səhvdir, üstündən xətt çəkirik. Hasn't to varsa, görən Hı kimi -hı. xətt çəkirik, səhvdir. Çünki bunların sual inkarı özü ilə düzəlmir. Təkcə bunlardaydı o ki, özü ilə Tuzsuz düzəlmir. olsaydı, Mütləq don't have to deməliyik. Necə? Bir haven't, də soruşum. haven'tın özü olsaydı. Haven't-ın özü, özündən sonra to yoxdursa, o modal söz deyil. O, məsələn, Məsələn, indi orada şey var idi, should var idi. Should intosuz işlənir də. should to-suz işlənir. Amma shouldn't gəlsəydi variantlarda o düz idi. Shouldn't ola bilər. İndi bu yada salaq bunları. Deməli, özü ilə düzəlməyən budur. Haven't səhvdir. Amma shouldn't ola bilər. Bu düzdür. Sonra can elə inkar özü ilə düzəlir. Can't. Bu düzdür. Sonra might to-suzdur. Ona görə inkarı da özü ilə düzəlir. Həmçinin may'dən sonra not gələ bilər. Need sözü biraz müəmmalı sözdür. Modal feil kimi özü ilə düzəlir. Needn't. Amma bir də əsas feil forması var bunun. Onda artıq don't need olmalıdır. Amma bizə düşsə ki, məsəl üçün, modal feil olan cümləni seçin. Orada da belə don't need versə, bu səhvdir. Çünki don't-la düzəlibsə, o modal feil deyil. Modal olanda özü ilə düzəlir. Bunu bir dənə yadda saxlayın. Sonra mustn't, must to-suz işlənir və özü ilə düzəlir. Yəni modalların hamısı özü ilə. Ought baxmayaraq ki, to ilə düzəlir. Amma onun inkarı da yenə özü ilə düzəlir. Bir dənə haven't, hasn't özü ilə düzəlmir. Sonra able-la bağlı qarışıq nə düşə bilər? Able-ın to-su yanında yoxdursa səhvdir. Bir də will able məsəl üçün verib Zaur bəy. Düzdür yoxsa səhvdir? Səhvdir çünki BC yoxdur. Yes, mütləq yanında, will'in yanında birisi olmalıdır able-la birlikdə. Bunu yadda saxlayırıq. To'lular have, has, ought, able. To'suzlar bu biraz çox siyahıdır. Yerdə qalanlar hamısı. Özü ilə inkarı düzəlmir, haven't-ın, hasn't-ın. Bir də keçmiş zaman Əsmənlər. forması əlbəttə ki. Hadn't da olmaz. Hətta elə onu deyəcəkdim, bəli. Yes, yes. Bu keçmişdə olur had to və onun da sualı inkarı özü ilə düzəlmir. Hadn't görsəz, bura hadn't yazmışam, belə yadda saxlamayın. Yəni bunlar səhvdir. İndi buna əsasən biz baxırıq bayaqki suala. Hı -hı. İndi burada baxırıq 10-cu suala. 10-cu suala, Out'un tuzu yoxdur, getdi. aha, Ay, get var burada. Having-də tools yoxdur deyə Yoxdur. having olmur. aha. Bu tipi cümlələrdə bir də diqqət edin ki, bəzən cümlənin özündə to verə bilər, variantda verməyə bilər. İkisinə də baxın. Hı -hı. Bəzən cümlədə yoxdur, variantda verir. İndi burada cümlədə yoxdur, variantda da yoxdur. Deməli, to-suz lazımdır bizə. To-suzlar da have to-suz olmaz. Should-u götürürük 2. Ought to-suz olmaz. May-i götürürük. May-di, might-dı. Bunlar to-suzdur. Ona görə olacaq 2, 4. Have to ilə işlənirdi. Have to ilə həmişə. Elə ən çox odur. Have-lə to. Have to. Modal sözlərlə bağlı kimin çətinliyi varsa soruşun. Yoxdursa baxırıq 11-ə. Has gəlirdi, have, has to. Bunlar işlənirdi də, hə. Have to, has to, bir də keçmişdə had to. Bir dənə Gələcəkdə şeylə də işlənmirdi will də, have o to ola bilər. ilə gələndə. Bir də deyin, səs gəlmədi. O bir dənə şeylə işlənmir də, qarışıraq o haven't to gəlirdi, haven't, bir də to var idi, haven't apostrof s-lə. Haven't-dan sonra, əgər haven't-la inkar varsa, ondan sonra xəbər gəlməlidir. To yox, Hı -hı. to varsa səhvdir. Məsələn, o present perfect-dən danışırsınız. I haven't written, I haven't done, o ola bilər. Hı. Sonra kimsə əl qaldırmışdı, nəsə soruşmaq istəyirdi. Mən qaldırmışdım, soruşmaq istəmirdim. Sadəcə olaraq dedim, bəlkə 11 sualı izah etmək Aha, lazım. okey. 11-ci suala baxırıq. 11-də Bu tip o suallarda, cəmdə deyir student. aha, gəlin heç səsi çıxmayanlardan da soruşum. Deməli, bu tip suallarda nəyə baxırıq? İsimlər təkdir, cəmdir və isimdən sonra gələn feil təkdir, yoxsa cəmdir? Orada Deməli- everin çıxırıq, çünki everinlə off işlənməz. Aha, bir dəqiqə baxaq. Every ilə off olmaz, düzdür. 5 avtomatik çıxırıq. Yerdə Off-da- qalanlarla off işlədə bilərik, amma Əgər bizə baxırıq lazımdır ki, cəmdədirsə, xəbər tək olsun.
Was var orada, ona waza baxırıq. Was var, yes. Was təkdirsə, all'la O Götürürük. işlədə bilmərik. Aha, Nurcan. 4-ü də götürürük. Botdan of işlədirik də. Both'la nə işlədirik? Of. Amma Both xəbər Cəm təkdir, olundu. xəbərə olar. görə Bir olmaz. dənə every ofla olmaz. Qalan 4-ü də ofla olar. Amma burada was var. Was təkdirsə, xəbər təkdirsə, biz hamısı deyə bilmərik, olu götürə bilmərik, neither götürəcəyik. Neither heç biri deməkdir, inkardır. Yəni bir şey ortada yoxdursa, biz xəbərini onun onsuz da cəm eləyə bilmərik, tək deyəcəyik. Tələbələrin heç biri, neither of students was. Biri 2-dir, 2. Both ikisi də deməkdir. İki dənədirsə onun xəbəri cəmdə olmalıdır. Belə yadda saxlayın. Ona görə olmaz. Each hər biri deməkdir. Hər biridirsə onunla da xəbər təkdə olmalıdır was. Yəni neither birdə each. 2, 4. Deməli, bəs sam olanda necə olurdu? Sam olanda əgər sayılan isimdirsə, məsələn student sözü ilə sam olsaydı cəm götürərdik. Amma sayılmayan bir isim olsa, məsələn some of sugar, some of water, o sayılmayan ismə görə tək götürürük onda.